Salam, hər vaxt xeyir olsun. 596 119 nömrə avtobus dayanacağına yaxın belə bir 2 mərtəbəli üç otaqlı ev satılır. Cazılı evin içərisindəyik. Gördüyünüz kimi kombi sistem yerləri qoyulub. Döşəməsi laminatdır. Bu ikinci mərtəbədə. İkinci mərtəbədə iki otaqdır. Birinci mərtəbədə bir otaq, sanitar qovşağı bir mətbəx. Bu da ikinci otaqdır. İndi düşürük aşağı. Ev həyətsizdir. 2 mərtəbə 3 otaqdır. Bura sanitar qovşağıdır. Bura mətbəxdir. Bura evin girəcəyidir. Bura da bir otaqdır. Yəni ev iki daşdan tikilib. Sənəd bələdiyyənin qiymətləmə kağızı. Start qiyməti 58 min manatdır, cüzi endirim olacaq. Diqqətinizə görə çox sağ olun. Kanalıma abunə olmağı unutmayın.